Aprelin birindən Bakı, Sumqayıt və Abşeron arasında qeydiyyatda olan vətəndaşlar icbari tibbi sığorta imkanlarından istifadə edə bilərlər. Ölkədə icbari tibbi sığortanın tətbiqi ilə bağlı xəstəxanalarda xidmətin elektronlaşdırılması işləri bir müddətdir ki, davam edir. Bu məqsədlə icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin işçi qrupu səhiyyə ocaqlarında müvafiq proqram təminatı yaradıb, qeydiyyat masaları qurub. Yanvar ayından isə Bakı, Sumqayıt və Abşeron ərazisində qeydiyyatda olan vətəndaşların əmək haqqlarından müəyyən məbləğ tutulub. İcbari tibbi sığorta haqları 2021-ci ilin yanvar ayının 1-dən artıq tutulmalara başlanılır və qanunvericiliklə tənzimlənən şəkildə sektorlara bölünərək əhalinin əmək fəaliyyəti sahəsinə asılı olaraq icbari tibbi sığorta haqları tutulur. Bunlar 2%, 1% həcmində və 8000-dən yuxarı olan hissə isə 0,5% həcmində qanunla tənzimlənən miqdarda sığorta haqları tutulur və əhali tibbi xidmətləri aprel ayının 1-dən tam şəkildə əldə edə biləcək. İcbari tibbi sığorta standartlarının tətbiqi ilə xəstəxanalarda elektron qeydiyyatın aparılması üçün şəxsiyyət vəsiqəsi kifayət edir. Tibb müəssisələrində tətbiq olunacaq proqram təminatı vasitəsilə vətəndaşın elektron qeydiyyatının aparılması, pasiyentin müraciət etdiyi şöbələr, ona xidmət göstərən həkimlər, təyin olunan müayinə və müalicə haqqında məlumatlar vahid sistemə daxil edilir. Sistem sayəsində vətəndaş istənilən vaxt, istənilən xəstəxanadan özünə məxsus diaqnozları və laborator analizləri nəticələri haqqında məlumatları əldə edə biləcək. Amma bir nüans da var. Kroniki xəstəliyi olan, təcili olmayan xəstələr təbii ki, ailə həkimi tərəfindən birinci dəyərləndirilməsi lazım. Əgər mümkünsə ailə həkimi bu xəstələri müalicə edilməsi lazım. Əgər ailə həkimini aşan bir durum isə, o zaman ailə həkiminin göndərişi ilə bu xəstə bir üst quruma müraciət etməsi lazım, ya Üniversitet xəstəxanasına və yaxud da Dövlət xəstəxanasına. Bəs vətəndaşlar necə? İcbari tibbi sığorta haqqında nə bilirlər? Hara gedirəmsə, poliklinikaya da varımdır. İcbari tibbi sığortadan istifadə eləməmişəm. Maaşla bərabər idarə də o müəyyən qədər ora vəsait qoyur. Yəni, həm əməkdaş, həm idarə. Müsbət baxıram, bütün dünya ölkələrində belədir. Mən də o yeri baxıram ki, maaşın 10 manatdan çıxırlar tibbi sığorta. Normal nə belə, bana hiç gözə də görsənmir. Hamı üçündür. Səhər haradasa bir tibbi sığortadır, xəstələndin, elədin, onu tibbi sığorta ödəməlib də. Vətəndaş qeydiyyat ünvanından asılı olmayaraq, icbari tibbi sığortanın keçərli olduğu istənilən xəstəxananın xidmətlərindən yararlana bilər. Həmçinin sığortanın tətbiqi zamanı əhalinin müəyyən qrupuna güzəş tətbiq ediləcək. Söhbət işləməyən pensiyaçılar, əlillər, uşaqlar, az təminatlı ailələr, işsizlik statusu olan şəxslərdən gedir. Bu qrup insanlar icbari tibbi sığorta ödənişindən azad olunacaq və onların sığortaya cəlbini dövlət həyata keçirəcək. Bir sözlə, yaxın zamanda ölkə ərazisində sığortasız vətəndaş qalmayacaq. Vəfa Ağabalayeva, Elşad Heydərov, David Nuraşvili, xəbərlər.